Salam aleykum. Bu bizim yeni quruşamızdır. Kim istəsə xəbər eləsin. Bunun enli modeli var. Yəni yekəsi var da, dairəsi 2 metr. 1.80, 1.90 dairədə böyükləri var. Bu Ağdamdan Amerikanın Sabmesni istehsalıdır. Hal-hazırda 3 dənəsi var. Biz indi bunu tikirik. Material xaricdən gəlir. İçi də astarlıdır. Zavodskoy astarlıdır material. Qalın bir şeydir.